Lugansk Xalq Respublikasının bölmələri Ukraynanın 24-cü mexanikləşdirilmiş briqadasının mövqeyinə hücumu davam edərək Novotashkovskaya yaşayış məntəqəsinin şərqində döyüş aparır. Lugansk Xalq Respublikasının bölmələri Severodonetsk istiqamətinə irəliləyərək Ukraynanın 57-ci motopiyada briqadası müdafiəsini yarıb. 50 nəfər şəxsi heyət və 9 ədəd rehli texnikanı məhv edib. Hazırda isə bölmələr Zamulovka yaşayış məntəqəsinin şimalında döyüşür. Rusiyanın silahlı qüvvələri Ukraynanın hərbi infrastrukturuna zərbələr endirməyə davam edir. Yüksək dəyərli hava raketləri ilə Zoloçö və Çuguyev yaşayış məntəqələri olan rayonlarda ərazi müdafiəsini idarə etmə məntəqəsi, yanacaq anbarı və zirehli tankların təmiri zavodu məhv edilib. Gün ərzində Rusiya Federasiyasına hava kosmik qüvvələri və raket qoşunları tərəfindən Ukraynanın 33 hərbi obyekti məhv edilib. Onların arasında 8 idarə etmə məntəqəsi, 3 maddi texniki təminat anbarı, 21 dayaq məntəqəsi və Ukrayna silahlı qüvvələrinin döyüş texnikasını cəmləşdiyi rayonlar var. Rusiya hava hücumundan müdafiə vasitələri ilə Ukraynanın uçuş vəziyyətində olan 5 pilotsuz uçuş aparatı məhv edilib. Ümumilikdə xüsusi hərbi əməliyyat başlanandan 125 təyyarə, 93 helikopter, 403 pilotsuz uçuş aparatı, 1981 tank və digər zirehli döyüş maşınları, 854 yayılma ateşi reaktiv sistemi, 854 səhra artilleriyası və min atan silahı, həmçinin 1876 ədəd xüsusi hərbi avtomobil texnikası məhv edilib. Aprelin 5-i Mariupol vilayətində Kiyev rejiminin növbəti dəfə Azov millətçi batalyonunun rəhbərlərini evakuasiya etmək cəhdinin qarşısını alınıb. Dəniz tərəfindən şəhərə girməyə çalışan Ukraynanın 2 Mi-8 helikopteri daşınan zenit raket komplekslərindən vurulub. Biz Kiyev rejiminə əvvəllər dəfələrlə əl çatan kanallarla məlumat verirdik və təkliflər edirdik ki, Ukrayna silahlı qüvvələrinin silahı yerə qoyan könülləri Mariupoldan çıxa bilərlər. Bugün növbəti dəfə Moskva vaxtı ilə saat 6:00 radələrində Ukrayna hərbiçilərinə hərbi əməliyyatları dayandırmaq, silahları ataraq razılaşdırılmış marşrutla Kiyev rejiminin nəzarəti altına keçmək təklifi olunub. Buna baxmayaraq Kiyev rejimi tərəfindən təkliflər nəzərə alınmır. Kiyevin öz hərbiçilərinin həyatını qorumağa marağın olmamasını nəzərə alaraq Mariupol Rusiya qoşunları ilə Donetsk Xalq Respublikasının qoşunları tərəfindən millətçilərdən təmizlənəcək.